Şagirdlər yenidən teledərslərdən yararlanabiləcəklər. Layihə sentyabrdan Azərbaycan Televiziyasının Mədəniyyət kanalında davam etdiriləcək. Tədris ilk olaraq ibtidai siniflər üçün nəzərdə tutulub. Salam əziz uşaqlar. Bizim bugünkü Azərbaycan dil dərsindən olan mövzumuz cırcırama mətnidir. Dərslər yeni formatda təqdim olunacaq. Belə ki, çəkilişlər humanitar, texniki və ibtidai siniflər üçün hazırlanan yeni studiyalarda həyata keçiriləcək. Şagirdlər üçün üstün tərəf ondan ibarətdir ki, sabah hər hansı bir mövzunu yaxşı mənimsəmədikləri zaman onlar şəxsi kabinetlərinə daxil olub həmin mövzuları bir daha izləyə bilərlər. Bilirsiniz ki, dərslərdə ənənəvi qaydada müəllim bir dəfə bir mövzunu keçirdisə və artıq o dərs yekunlaşırdısa, indi həmin mövzuyu təkrar-təkrar baxıb bilmədiklərini əldə edə bilərlər. Layihənin davam etdirilməsində əsas məqsəd bir illik elektron dərslik bazasının formalaşdırılmasıdır. Biz teledərsləri əvvəl pandemik şərait olduğuna görə və çox belə pandemiya bizi çox qəflətən yaxaladığına görə məktəb şəraitində çəkirdik və məktəb otaqlarında çəkirdik. İndi isə biz yeni studiyalar yaratmışıq. Bu tamamilə funksional studiyalardır. Burada hər cür inteqrasiya olunmuş mühit, virtual mühit, platformaların işləməsi üçün hər cür şərait var və eləcə də onun vizual görünüşü də çox maraqlı və çox keyfiyyətlidir. Dərslərin gələn ilin mart ayına qədər davam etdirilməsi nəzərdə tutulur. Tədrisi canlı izləyə bilməyənlər Təhsil Nazirliyinin rəsmi YouTube, Facebook və həmçinin video dərslər portalından faydalana bilərlər. Gülnaz Hacıyeva, İlkin Məmmədov, Samir Oruc, Tele Səhər.